Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Parlamentimizin siyavuşu hər gün yeni və olduqca maraqlı açıqlamalar verir. Bir dediyi açıqlama digər verdiyi açıqlamayla üst-üstə düşmür. Bugün də eynisini təkrar edib. Deputat Siyavuş Novruzov Daxili İşlər Nazirliyini məhkəməyə vermək niyyətinin olmadığını və jurnalistlərin yanlış məlumat yaydığını deyib. O deyib ki, Daxili İşlər Nazirliyi ilə hər hansı bir problemi yoxdur. Stat. Daxili İşlər Nazirliyi həm pandemiya dövründə, həm də vətən müharibəsi zamanı fədakarlıq göstərən güc strukturlarından biridir. Orada da çalışanların hamısını dost hesab edirəm. Onlar pandemiya dövründə demək olar ki, iki cəbhədə uğurlu fəaliyyət göstərdilər. Deputat deyib ki, jurnalistlər onu narahat etməsinlər, belə qeyri-dəqiq məsələlərlə bağlı zəng edib narahatlıq yaratmasınlar. O əlavə edib ki, o artıq siyasi məsələlərdən uzaq durur. Stad, jurnalistlərdən xahiş edirəm ki, məni siyasətə qatmasınlar. Olduqca maraqlı bir açıqlamadır. Əgər hörmətli Siyavuş müəllim siyasətə qatılmaq istəmirdisə, parlamentdə niyə oturur? Yəqin ki, üstündən bir neçə saat keçməmiş, o bu fikrini də təqsib edəcək. Azərbaycan Milli Elmlər Akademiyası Ramiz Mehdiyevin deputatları məhkəməyə verməsi haqda yayılan xəbərlərlə bağlı açıqlama verib. Açıqlamada deyilir, bugün bəzi ölkə kivlərində Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Ramiz Mehdiyevin güya bir qrup deputatı məhkəməyə verdiyinə dair əsassız məlumatlar yayılıb. İctimaiyyətin diqqətinə çatdırırıq ki, yayılan bu xəbər həqiqət əks etdirmir və akademik Ramiz Mehdiyev heç bir millət vəkili ilə bağlı məhkəməyə müraciət etməyib. Bir daha xatırlatmaq istəyirəm ki, Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti hər bir Azərbaycan vətəndaşı kimi şərəf və ləyaqətini məhkəmədə qorumaq haqqına sahibdir. Lakin bu hüquqdan nə zaman istifadə edəcəyi onun öz ixtiyarındadır. Xatırladaq ki, dünən bir qrup kütləvi informasiya vasitəsində Ramiz Mehdiyevin 15-ə yaxın millət vəkilini məhkəməyə verməsi barədə xəbər yayılmışdı. Azərbaycan Respublikasının Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovun, Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akarın və Türkiyə Silahlı Qüvvələrinin Komandanlıq Heyətinin iştirakı ilə Qars şəhərində keçirilən Qış Təlimi 2021 birgə təlimləri çərçivəsində yüksək səviyyəli müşahidəçi günü keçirilib. Əvvəlcə iki qardaş ölkənin müdafiə nazirlərinə Qış Təlimi 2021 birgə təlimləri barədə raport verilib. Sonra nazirlər yeni nəsil texnik və avadanlıqla eləcə də hərbi amblaslarla tanış olub sığınacaqlara baxış keçiriblər. Azərbaycan Hərbi Dəniz Qüvvələrinin zabitləri Pakistan İslam Respublikasının Kerači şəhərində və Ərəb dənizi sektorunda keçirilən Aman 21 çox millətli Hərbi Dəniz Qüvvələri təlimində müşahidəçi qismində iştirak edirlər. Bu barədə məlumatı Müdafiə Nazirliyi yayıb. Nazirlikdən verilən məlumata görə 30-dan çox ölkənin Hərbi Dəniz Qüvvələrinin iştirakı ilə keçirilən təlimlər fevralın 16-sına qədər davam edəcək. Türk Hava Yollarının Azərbaycandakı nümayəndəsi Seyfullah İlyas Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Nizami Bayramovla görüşüb. Görüşdə Gəncə Şəhər İcra Hakimiyyəti başçısının birinci müavini Səməd Tomuyev, Türkiyənin Gəncədəki baş konsulu Zəki Öztür və Türk Hava Yollarının Gəncədəki nümayəndəsi Cabir Peçet də iştirak ediblər. Türk Hava Yollarının Azərbaycandakı nümayəndəsi Səlahəddin İlyas bildirib ki, Gəncə, Göygöl, Qədəbəy, Naftalan və digər ətraf ərazilərin turizm potensialının günü-gündən inkişaf etməsi bölgəyə gələn xarici qonaqların sayına müsbət təsir edir. Bu və bir sıra digər amilləri nəzərə alan Türk Hava Yolları sərfəli qiymətlərlə Gəncəyə uçuşlar təşkil etməyi planlaşdırır. Gəncəyə uçuşların may ayından təşkil edilməsi gözlənilir. Qida məhsullarının qablaşdırılmasında və sənayedə istifadə olunan torbalar üçün dövlət standartı qəbul edilib. İqtisadiyyat Nazirliyi yanında Antihisar və İstihlak Bazarına Nəzarət Dövlət Xidmətinin məlumatına əsasən, qurumun tabeliyində olan Azərbaycan Standartlaşdırma İnstitutu Publik Hüquqi Şəxs tərəfindən qalınlığı 15 mikrondan yuxarı olan polietilen torbalara dair AZE-891-2021 polimer plyonkalardan və kombin edilmiş materiallardan hazırlanan torbalar
ümumi texniki tələblər dövlət standartı qəbul olunub və dövlət fonduna daxil edilib. Yeni standartın tələblərinə görə torbaların səthində çatlar, kəsiklər, deşiklər olmamalı, daxili səthləri yapışmamalıdır. Torbalar xarici görünüşü, ölçüsü, qalınlığı, tikişinin hermetlikliyi, əl tutacağının yükə davamlığı, gigiyenik parametrlər və s. kimi göstəricilərə görə standartın tələblərinə uyğun olmalıdır. Eyni zamanda torbalar onlardan istifadə zamanı toksik olmamalı, normal otaq və hava şəraitində insan sağlamlığına zərər vurmamalıdır. Torbaların hər partiyasını, onun mənşə ölkəsini, istehlakçısını, adını, tipini, təyinatını, standartın nömrəsini, istehsal tarixini özündə ihtiva edən keyfiyyət sənədi müşahidə edilməlidir. Yüksək riskli mallar, xüsusilə dərmanların, qida məhsullarının, uşaq oyuncaqlarının, parfümeriya və kosmetika məhsullarının qablaşdırılması üçün nəzərdə tutulmuş torbaların sanitariya və epidemioloji baxımdan qiymətləndirilməsi aparılmalı və bu barədə məlumatlar keyfiyyət sənədində göstərilməlidir. Qanunvericiliyin tələblərinə görə uyğunluq sertifikatı olmayan torbaların satışı qadağandır. Standartın tələblərinə uyğun daşınma və saxlanma şəraitində polimer plyonkalardan hazırlanmış torbaların saxlanma müddəti 6 ay, kombinə edilmiş materiallardan hazırlanan torbaların saxlanma müddəti isə 12 ay tövsiyə olunur. Bu sahədə fəaliyyət göstərən biznes subyektlərinin nəzərinə çatdırılır ki, texniki tənzimləmənin şamil olunduğu mallara dair dövlət standartlarının tələblərinə əməl edilməməsi məsuliyyətə səbəb olur. İnzibati xətalar məcəlləsinə görə standartların və digər normativ sənədlərinin tələblərinə cavab verməyən malların istehsalına, satılmasına, işlərin yerinə yetirilməsinə, xidmətlərin göstərilməsinə görə fiziki şəxslər 350 manatdan 500 manata dək, vəzifəli şəxslər 1500 manatdan 2000 manata dək, hüquqi şəxslər 4000 manatdan 6000 manata dək cərimə edilir. Daşkəsən rayonunun Xoşbulaq bələdiyyəsinin sədri və digər vəzifəli şəxslərin qanunsuz əməlləri ifşa edilib, bu barədə Baş Prokurorluq məlumat yayıb. Xidməti vəzifələrinin icrası zəminində etdiyi qanunsuz hərəkətləri ilə vətəndaşların hüquqlarını pozan vəzifəli şəxslərin aşkar olunaraq məsuliyyətə cəlb olunmaları istiqamətində prokurorluq orqanlarının məqsədyönlü və ardıcıl tədbirləri davam edir. Belə ki, Daşkəsən rayonunun Xoşbulaq bələdiyyəsinin sədri vəzifəsində işləmiş Rasim Allahverdiyev hazırda ləğv olmuş dövlət və Xəritə Çəkmə Komitəsinin Daşkəsən rayon şöbəsinin müdürü Şahbaz Mehdiyev və həmin şöbənin mütəxəssisi Vüqar Məmmədov xidməti vəzifələrinin icrası zamanı qanun pozuntularına yol vermələri faktı ilə bağlı Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində cinayət işinin istintaqı aparılıb. Aparılmış istintaq əməliyyat tədbirləri ilə qeyd olunan vəzifədə işləyərkən Rasim Allahverdiyev, Şahbaz Mehdiyev və Vüqar Məmmədovla birlikdə qabaqçadan əlbir olaraq Daşkəsən rayonu Xoşbulaq kəndi ərazisində yerləşən dövlət mülkiyyətində olan torpaq sahəsini müvafiq qanunvericiliyin tələblərini pozaraq köhnə xəritə saxta sənədlərin tərtib edilməsi yolu ilə ayrı-ayrı şəxslərə satılması müqabilində vətəndaşlardan ümumilikdə 25.400 manat pul vəsaitini rüşvət qismində alaraq öz aralarında bölüb şəxsi ehtiyaclarına sərf etməsinə əsaslı şübhələr müəyyən edilib. İş üzrə toplanmış sübutlar əsasında Rasim Allahverdiyev, Şahbaz Mehdiyev və Vüqar Məmmədova 1 fevral 2021-ci il tarixində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308.2, 311.3.1, 311.3.2, 311.3.3 və 313-cü maddələri ilə ittiham elan edilib. Rasim Allahverdiyev və Şahbaz Mehdiyev barəsində məhkəmənin qərarı ilə həbs, Vüqar Məmmədov barəsində isə polisin nəzarəti altına vermə qətimkan tədbiri seçilib və cinayət işi baxılması üçün Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Azərbaycanda daha 2 universitet fevralın 15-də ənənəvi tədrisi bərpa etməmək barədə qərar qəbul edib. Azərbaycan Texniki Universiteti və Azərbaycan Dövlət Aqrar Universiteti 2-ci semestrə onlayn şəkildə davam etdirəcək. Azərbaycan Dövlət Aqrar Universitetindən bildirilib ki, tədris distant formada və Azərbaycan Dövlət Aqrar Universitetinin TV vasitəsilə keçiriləcək. Azərbaycan Texniki Universiteti mətbuat katibi Sevinç İskəndərov isə bildirib ki, tədris onlayn şəkildə davam edəcək laboratoriya dərslərində virtual laboratoriya təqdim olunacaq.
Erməni axtarış qrupları Azərbaycanın Qarabağ bölgəsindəki döyüş meydanlarında daha 4 erməni əskərinin meydini tapıb. Meydlər Füzuli rayonunda aşkarlanıb. Bununla da 14 noyabr 2020-ci ildən bəri axtarışlar zamanı döyüş meydanlarından tapılan erməni əskər meydlərinin sayı 1371-ə çatıb. Qeyd edilib ki, Azərbaycan ordusu bugün Hadrut ərazisində 3 erməni axtarış qrupuna meyd axtarmağa icazə verib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.